Avtomobil sahibi olmaq həvəsində olan şəxs bəzən bəyəndiyi nəqliyyat vasitəsini alarkən mühüm əhəmiyyət daşıyan məsələlərə o qədər də önəm vermir. Bura təkcə maşının texniki vəziyyəti deyil, həm də onun sənədlərinin qaydasında olub-olmaması aiddir. Buna fikir verməyən alıcı gözlənilməz çətinliklə qarşılaşır. Cəlilabad sakininin avtomobil sevdası onu əməlli başlı işə salıb. O bu sevdadan çəkdiklərini əməkdaşımız Vüsal Məmmədova danışıb. Cəlilabad rayon sakini Xeyrullah Şahbazov ötən ilin sentyabr ayında Orxan Ələkbərov adlı şəxsdən ilkin ödəniş 6000 manat, 3 il ərzində aylıq 325 manat ödəmək şərti ilə avtomobil alıb. Xeyrullah Şahbazov 3 aydan bir yol vərəqəsi almaqla bu ilin mart ayına dək həmin avtomobili idarə edib. Martın 14-dündən Orxan Ələkbərovla əlaqə yarada bilmədiyindən Bakıya gəlib. Onun avtomobili qonaq gəldiyi evin həyətindən tanımadığı şəxslər tərəfindən aparılıb. Zərər çəkən bu barədə Binəqədi rayon polis idarəsinin 6-cı bölməsinə məlumat verdikdə, bölmədən ona avtomobilin Səftər Əliyevə məxsus olduğu bildirilib. Avtomobili əlindən verməmək üçün məcbur qalan Xeyrullah Şahbazov bu dəfə Səftər Əliyevlə indiyədək ödədiyi məbləğin nəzərə alınmaması şərti ilə yeni müqaviləyə imza atmalı olub. Bunlar onu mənə verdilər 350 manat 5 il müddətinə. Mən qaldım çıxılmaz vəziyyətdə. Təsəvvür edin, mən ya maşını götürməliyəm, ən azından sonra bilim indi nə eləyirəm, müraciət edim lazım yerlərə, ya da maşını mənim əlimdən alıb çıxıb gedəcəklər, mənlə Orxan tapardım, necə kəsim. Mən məcburiyyət qarşısında maşını götürməli oldum, hətta qabaqcadan məndən ödəniş istədilər. Mən ödənişlərini də elədim, 350 manat, həm də 3 gün mənə maşını vermişdilər. Üstündə də 750 manat radarı ilə. Araşdırma zamanı məlum olub ki, həmin avtomobil Xeyrullah Şahbazovdan əvvəl Rüfət Ağayev adlı şəxsə ilkin ödəniş 3000 manat olmaqla aylıq 600 manat ödəmə şərti ilə satılıb. Mənə dedi ki, sənin yol vərəqən vaxtı bitdiyinə görə mən maşını götürürüm, şirkətə aparıram. Orada çıx pasport, yeni yol vərəqəsi alıb gətirib sənə verəcəm, ondan sonra ödəniş eləyərsən. Sabahsı gün zəng elədi Orxan mənə ki, bəs maşınla bağlı problem var. Mən sənə 10 gün, 15 gün ərzində 15 gün interval arasında mən sənə başqa bir avtomobil verəcəm. Həmin müqavilənin şərtlərinə əsasən ödənişi eləyərsən, avtomobili götürərsən. 15 gündən sonra mən Orxanı tapa bilmədim. Etibarlı və uğurlu görünməyən sənədlərə nə üçün imza atdıqlarını soruşduqda Rüfət Ağayev bildirdi ki, Orxan Ələkbərovun möhtəşəm bir binada özünə ofis qurması onda inam yaradıb. Məsələyə aydınlıq gətirmək üçün Orxan Ələkbərovla telefon əlaqəsi yaratmaq istədik. Cəhdlərimizin nəticəsi neçə vaxtdır ondan cavab gözləyən şikayətçilərin aqibəti kimi oldu. Bu nömrəyə müvəqqət olaraq zəng çatmır. Lütfən biraz sonra zəng ediniz. Daha sonra avtomobilin ikinci sahibi sayılan Səftər Əliyevə zəng etdik. O isə bildirdi ki, 2018-ci ildə yaratdığı taksi xidməti üçün lizing şirkətindən bir neçə maşın əldə edib. Bir müddət sonra avtomobilləri icarəyə verməli olub. Orxan Ələkbərov isə ondan icarəyə götürdüyü avtomobilləri saxta sənədlərlə başqalarına kreditlə satıb. Orxan Xeyrullah Şahbazovdan pul alaraq heç bir sənəd vermədən, yəni saxta sənədlər düzəldib. BTB lizinqə heç bir aidiyyatı olmayan sənədlər, mənə aidiyyatı olmayan sənədlərdən avtomobili satıb. Aydın məsələ ki, mən orada Xeyrullah Məmmədov sual verdim ki, bugünkü gün bu necə mümkündür? 6000 manat verib maşın alırsınız, maşının nə tex pasportu var, nə müqavilə var, nə yol vərəqəsi var. Biz elə bilirik, avtomobil idarəyə Ələkbərov Orxandır, çünki yol vərəqəsini ona veririk və o pul ödəyir. Xeyrullah Şahbazovun yol vərəqəsi ilə idarə etdiyi avtomobilin texniki pasportunda nəqliyyat vasitəsinin sahibi kimi lizing şirkəti yazılıb. Üz tutduq həmin lizing şirkətinə. Şirkətin baş direktorunun müavini Samir Əliyev qanundan kənara açıqlamasında məsələyə belə aydınlıq gətirdi. BTB Lizing ASC ilə Xeyrullah Şahbazov və Rüfət Ağayev adlı şəxslər arasında heç bir müqavilə imzalanmamışdır. ASC ilə müqavilə bağlanmış Səftər Əliyevin razılığı əsasında Orxan Ələkbərov 2021-ci ilin mart ayına qədər etibarnamə verilmişdir. Səftər Əliyev üzərinə götürdüyü öhdəlikləri vaxtı-vaxtında icrasını təmin edir. Amma əgər belə bir şey olarsa, Səftər Əliyevlə Xeyrullah Şahbazovun arasında nə müqavilə bağlanıbsa və yaxud da nə sazişlər olubsa, o bizə aidiyyəti yoxdur. Səftər Əliyevlə lizing şirkətinin arasında bağlanan müqavilənin 16-cı bəndinə əsasən avtomobil 3-cü şəxsə satıla bilməz. Əgər satılarsa, lizing şirkətinin razılığı olmalıdır. Xeyrullah Şahbazov faktla bağlı hüquq mühafizə orqanlarına müraciət edib. Hazırda araşdırmalar davam edir. Araşdırmaların sonunda faktla hüquqi qiymət veriləcək.